tərəfi olaraq elçilik bizim verilişimizdə. Allah mübarək eləsin. Bilmirəm, hə vermisiniz yoxsa yox elə? Yox elə verməmişəm. Bütün Azərbaycan xalqın bax, hər bir evladında bu belə xeyir işləri olsun. Azərbaycan abu havası var, samavardır, kebabdır. Belə bir diaspora var. 3 ildir ki, Azərbaycan diaspora yaranır. Bütün Azərbaycana, bacılarımı, qardaşlarımı hamısına salam göndərirəm. Salam Azərbaycan! Salam, xoş gördük əziz televiziya tamaşaçıları. Yenə də eyni vaxtda, eyni saatda mən Sadə Tarif qızı sizlərə salam Azərbaycan söyləyirəm. Bu dəfə isə sizlərə yağışlı bir havadan salamlar söyləyirik. Volqodonski şəhərinə gəlib çıxmışıq və bu şəhərdə bizi bu yağışlı havada qarşılamağa gələn həmyerlilərimiz var. Təbii ki, bu şəhərdə yaşayan həmyerlilərimizin Azərbaycan diasporuna sədri Elşən müəllim yanımızdadır. Salamlayırıq sizi Elşən müəllim. Xoş gördük. Xoş gəlmisiniz. Salam Azərbaycan proqramı. Çox sağ olun. Yaxşı ki gəlmisiniz. Çox sağ olun. Həmişə siz gələsiniz, buyurun. Çox sağ olun. Salamlayırıq sizi də. Xoş gördük. Salam, xoş gəlmisiniz. Sağ olun. Allah canınızı sağ eləsin. Azərbaycana salamlar deyirik. Təşəkkür edirik. Salamlayırıq, xoş gördük. Xoş gəlmisiniz. Biz də Azərbaycana salamlar deyirik. Çox sağ olun. Bizim ilk müsahiblərimiz həmin şəhərlərdə, çəkdiyimiz şəhərlərdə yaşayan Azərbaycanlıların diasporunun sədri olub və məhz Volqodonski şəhərində də Azərbaycan diasporunun sədri Elşən həkimdir. Bəli, həkimdir. Həmçində ki, onda qeyd eləmək istəyirəm ki, artıq biz xəstəxanadayıq, gördüyünüz kimi, yəni iş otağındayıq. Burada travmatologiya, ortopediya şöbəsinin müdürü Elşən müəllim işləyir və fəxrimizsiz. Bizim şəhərdə 3 ildir ki, Azərbaycan diasporu yaranıb. Çox sağ olsun millətim mənə göstərdiyi etimada görə məni diasporanın sədri seçiblər. Mən əgərçi buradakı hər bir kəs diasporanın sədri ola bilər. Hamısı hörmətli uşaqlardır. Allah hamısını canı sağ edəsin. Burada məndən də qabaq yaşayan uşaq insanlar var. Azərbaycanlılar gələn, Komsomol tikintisi ilə bu şəhəri tikənlər var. İndi sağ olsun, yəqin ki, gələcəkdə görərsiniz. Ümumiyyətlə, hansı tədbirlər həyata keçirib? Mən sizə deyim ki, bizim bir çox da bir təzə yaranmışıq da 3 il müddətində idi. Bütün Azərbaycan Azərbaycanlıların hamısının, burada olan Azərbaycan millətinin hamısı yeni il dəvrində iştirak edəmişik. Noruz bayramında çox da olmasa, milli bayramımızda indi bizim bu illər üçün sağ olsun qabaqda fikrimiz var ki, onu bir necə lazımdır təşkil edə. Bəli, təntənəli şəkildə. Bizim ən yaxşı iştirak etdiyimiz milləti bu şəhərdə başqa millətlərin qabağında göstərdiyimiz ən yaxşı işimiz burada şəhərin ad günləri olur. Həmin ad günlərində bizim öz milli musiqimizlə, öz milli paltarımızla, milli yeməklərimizlə, hər şeylə, bəli, indi imkan olsa bəlkə də kadrlar göstərərsiniz. Bizim cavan uşaqların köməkliyi ilə qənişinə iştirak edəmiş. İstəyərdim bir balaca sizin barənizdə danışaq. Neçə ildir bu şəhərdə yaşayırsınız? Bu şəhərdə mən 1987-ci ildim. Artıq uzun müddət. 31 il, bəli, çox uzun müddət bir insan ömrü. Hansı gözəl bölgəmizdənsiniz? Mən Naxçıvandan özüm. Naxçıvanın Şahbüz rayonunun Kükü kəndində. Çox gözəl. Bir salamlarınızı çatdırın hər kəsə. Mən ən birinci bütün kükürlərin hamısına salam deyirəm. Şahbüz rayonuna, bütün Azərbaycana salam deyirəm. Orada yaxınlardan, doğmalardan kimlər yaşayır? Qohumlarımız. Həm oğlu, bibə oğlu, qohumlarımız çox və hamısı yaşayır. Mən işte. Salamlarınızı deyirsiniz. Hamısına çox salam var. Hamısı da çox belə yaxşı. Sonları dəyən adamlardır. Hamısı əmək adamıdır, hamısı öz əlin zəhməti ilə iş sahiblərdir. Çox gözəl. Mənim iki oğlum var. Onların şəhərini görə bilərsiniz orada. Ha, idmançıdırlar. Bəli, biri böyük oğlum, bəli, idman ustasıdır. Əlbəyaxa vuruşma üzrə idman ustasıdır. Balaca da rəssamdır. Nə gözəl. Boksla da sahələrdir. Boksla da məşğul olur idman sahəsində. Həm də ki, çox yaxşı əl qabiliyyəti var, yaxşı şəkillər çəkir. Mənim bu həyətdə nə ki, yaxşı işlərim var, hamısı mənim həyət yoldaşıma görədir. Rəncid xanım, çox sağ olun, Allah onun canını sağ eləsin. Bu həmişə yanımızda olsun. Azərbaycan tez-tez gedib gəlirsiniz. Bəli, görürük. Azərbaycanda, Bakıda mənim bacım yaşayır, Ziba xanım, salam deyirəm. Mənim qohumlarım, dayı oğlu, xal oğlu, çoxlu qohumlarım, hamısına salamlar, hamısı Azərbaycanda, Bakıda. Tez-tez gedib gəlirsiniz. Tez-tez deyəndə ildə bir dəfə olur gedir indi. Allah hamını evlə xeyir qismət eləsin, olur ki. Şərə girik, xeyirə girik. Hər kəs sizdən çox razılıq eləyir. Həm yerlərimiz çox müraciət eləyirlər sizə.
həm yerlərimiz. Yəqin ki, çox. Çox deyəndə ki, mənim üçün çox deyil. Nə qədər mənim əlimdə imkanım var. Öz sahəmdə, öz olmadığım sahədə, hər barədə mən bütün bizim millətin hansına uşaqdan tutunmuş da ki, belə axsaqqal abir çəkmi, həmişə əlimdə nə imkan var, hamısına kömək edirəm. Allah hamısının canı sağ eləsin, tək ki, mənim yanıma öz sənətimə görə düşməsinlər ricansı. Qoy canları salam olsun, travma görməsinlər. Əziz izləyicilər, verilişimiz öz axarı ilə davam edir. Mən istəyərdim ki, növbəti həm yerlərimizi sizlərə təqdim edəyim. Mən istəyərdim bir tamaşaçılarımızı salamlayasın. Birinci siz xoş gəlmişsiniz. Azərbaycandan bir dənə xəbər gəlmək böyük bizim üçün bir xoş bir işdir. Biz harda olsa olsa Azərbaycanlıyıq, vətənimizi sevirik. Vətəndə bütün hadisələrə biz diqqətlə qulaq asırıq. Yanə qalmırıq. Bax, Yevlaqda kimlər yaşayır qohumlarınızdan? Onlara bir salamlarınızı göndərin. Hər kəs sizə baxır. Mən bir Yevlağa yox, bütün Azərbaycana salam göndərirəm. Azərbaycan bizim ürəyimizdir. Mən də bu şəhərə gəlmişəm 85-ci ildə. Adınızı öyrənək bir də? Xəyaləddin Muradov. Çox gözəl. Özüm Naxçıvan şəhərindən gəlmişəm bura, orada orta məktəb qurtarmışam. Azərbaycanda bizim vətənimiz. Bizim mənim anam orada sağdır, 82 yaşı var, yaşayır. Adı nədir? Fatiməsə. Çox gözəl. Bakıda yaşayır. Bizim ailəmizdə 10 nəfər uşaq olur. İnşallah, Allah saxlasın. Bir salamlarınızı göndərin. Bir oğul övladı olaraq ananıza nə arzulayırsınız? Ürək sözlərinizi deyin. Bax, sizin də hər kəs baxır. Birinci, Azərbaycan xalqına hamıya salam göndərirəm. Anamı xüsusən salam göndərirəm. Öpürəm. Çox yaşayın. Amin. 82 yaş böyük yaşdır. Öpürəm, sağ olun. Allah can sağlığı versin deyirik. Neçə övladınız var? İki övladım var. Toyları olub mu yoxsa hələ? Yox, hələ olmayıb, Allahın şükür nə olar. İnşallah. Onda xatırladaq ki, bizim verilişimizin informasiya dəstəyi Star News informasiya portalıdır. Və istəyərdim ki, növbəti müsahiblərimizi sizlərə təqdim eləyə. Salamlayıram sizləri, xoş gördük. Özünüz təqdim edin. Arif Hacıyev, mən də sizi salamlayıram, xoş gəlmişsiniz. Biz 3 aydan sonra, deməli, 40 il tamam olacaq ki, mən bu şəhərdəyəm, yaşayıram. Allah sizə can sağlığı versin. Allah ömür versin deyirik. Ailə, uşaq, nəvə buradadır mı? Ailə, 2 oğlum var. Allah saxlasın. 3 dənə də nəvəmiz var. Maşallah, Allah saxlasın. Bir baba kimi nəvələrinizi, arzularınızı eşidək. Arzularım yaxşı insan olsunlar həyatda. Bəlkə də elə mənim işlərimi davam elətdirsinlər. İnşallah. Xalq arasında, dost tanış arasında hörmətli olsunlar. Böyük üçün yerin bilsinlər bunu. Sonra qaldı ki, bizim şəhərdə çox gənclər çoxdurlar. Onlar bizim həm gələcəyimizdir, həm bizim də sevimli uşaqlarımızdır, balalarımızdır. Mən onlara da arzu edirəm ki, hamısı belə böyük insan olsunlar. Azərbaycanda yaşayan bütün qohum əqrəbələrə də hamısına salamımı göndərirəm. Mən özüm də 20 ildir bu şəhərdə yaşayıram, 96-cı ildən. Burada hər bayramları keçiririk biz. Yenil bayramıdır, Noruz bayramıdır. Diasporamızın rəhbəri altında. Yaxşı tərbiyəli burada bizim cavanlarımız var. Mən özüm də Yevlar rayonundanam. Yevlar rayonunun Kövər kəndindən. Atam, anama da salam deyirəm. Valideynlərinizin adları nədir? Anamın adı Solmazdır. Atamın adı Momeddir. Allah can sağlığı versin. Çox sağ olun. Bir aydan sonra da nənəmin 100 ili İlliyi olacaqdır. Maşallah. Buradan da nənəmi təbrik edirəm. Çox gözəl. Biz də nənəmi salamlayırıq, əllərindən öpürük. Allah can sağlığı versin deyirik. Mən söhbət eləyəndə, yəni çəkiliş olmamışdan öncə söylədiniz ki, elə dünən verilişimizə baxmısınız. Deyir o dəmiri isti-isti deyərlər. Bir isti-isti soruşum sizdən. Xoşunuza gəldi mi, bəyəndiniz mi? Mən sizin verilişi həmişə izləyirəm. Çox gözəl veriliş aparırsınız. Çox sağ olun. İnsanlar da danışdırmağa çox qabiliyyətiniz güclüdür. Çox sağ olun. Xoşum gəlir, baxıram həmişə sizin verilişimə. Bir Abdullayev. Çox gözəl. Neçə ildir bu şəhərdə yaşayırsın? 80-ci ildən. Artıq uzun müddətdir. Hansı gözəl bölgəmizdənsiniz? Naxçıvandan.
Özündən siz Naxçıvan? Yox, Zulfadan. Çox gözəl. Naxçıvanda mən də 7 il yaşamışam, orada təhsil almışam. Bütün hər kəsə buradan salamlarımı çatdırıram. Allah sizləri var eləsin deyirik. Ailə uşaq buradadırmı? Ailə uşaq buradadır. Bəli. Uşaqlarım evlənibdi. Nəvə var mı? 3 dənə nəvəm vardı. Allah saxlasın. Allah sizinkiləri də saxlasın. Çox sağ olun. Toylara gedirsinizmi? Gedirik. Toylarda bəyəndiyiniz, bax, bu qərib eldə saxlanılan ən gözəl adətimiz hansıdır? Bizim vağzalımızdır, yoxsa yeməklərimizdir, yoxsa rəqsimizdir? Hər şey. Maşallah. Çünki Azərbaycan nətər olmuşdu, orada necə olmuşdu, burada deyilən ki, saxlanır. Qorunub saxlanır. Qorunub saxlanır. Ələskarov Yavər, mən özüm də bu şəhərdə çoxdan oluram. 86-cı ildə gəlmişəm bu şəhərə, bu şəhərdə yaşayıram. Bu şəhərdə demək olar ki, mən özümü qərib hiss eləmirəm. Belə qərib hiss eləmirəm ki, burada ki olan Azərbaycanlı hamısı bir-biri ilə qardaşdır, bir-biri ilə dostdur. Çox mehribanıq biz. Bəli. Həm də bizim cəmiyyətimiz bu 3 ilə yaxında yaranıb, bu bizi daha da bir-birimizə yaxınlaşdırıb, bir-birimizə mehriban edib. Bu Rusiyada bizi çəkirsiniz, aparıb Azərbaycana göstərirsiniz. Allah sizin canınızı sağ eləsin. Biz də yaddan çıxartmayın heç vaxt. Yox, heç vaxt yaddan çıxarmarıq. Hamımız millətik, həm yerlərimizsiz. Mən Naxçıvanın Sədrə kəndində doğulmuşam. Güzel, o qohum əqraba hamısı oradadır. Bakıda da yaşayanı var. Birinci növbədə mən Azərbaycana salam göndərirəm. O ən əsaslı anama salam göndərirəm. Buradan üzündən öpürəm. Tez-tez gedib gəlirsiniz Azərbaycana anamızı görməyə. Təəssüflər olsun ki, yox. Olur 2 ildən bir olur. 3 ildən bir olur gedirəm. İmkan dairəsində gedirəm. Buradan üzündən öpürəm. Ana sənin üzündən öpürəm. Can sağlığı sənə arzulayıram. Burada sağ salamatıq. Allaha şükür. Narahat olmayın orada. Özünüzü təqdim edin. Nəsirov Şərif ağa. Çox gözəl. Mən istərdim bir ağsaqqal olaraq xalqımızı salamlayasınız. Salam Azərbaycan. Sizə xoş gəlmisiniz. Çox sağ olun. Mən çox danışan deyirəm. O vaxtı bir Komsomol Skutovki ilə gəlib bura düşən bir adam. Hansı gözəl bölgəmizdəniz? Səbrabaddan. Səbrabaddan. Qarılar kəndi. Kimlərə salamlarınız var? Ölənlərizə Allah rəhmət eləsin. Atam, anam rəhmətə gedirəm. Bazılarım var orada, qardaşlarım var, uşaqlar, zıtlar. Allah can sağlığı. Hamısına can sağlığı, salam söyləyirəm. Özümüzə sağ salamat olur burada. Şükür Allah. İki oğlum var, üç nəvəm var. Allah saxlasın. Pensiyonel adamam, mən pensiyonel. Əliyev Məhəmməd Ələskəroğlu. Çox gözəl. Hansı gözəl bölgəmizdəniz? Mən Yevlax rayonunun Səmədova kəndi mənim. Neçə ildir burada yaşayırsınız? Bu şəhərdə qədər 40 il olar. Allah ömür versin, Allah can sağlığı versin. Övladlar buradadırmı? Bəli, 2 dənə oğlum var, sizə mənim bağışlayın. Allah saxlasın. Sağ olun. Nəvəniz var mı? Xeyr, hələ tam. İnşallah qismət olsun deyirik. Mən bu şəhərdə, valla burada hamı bir-birinə qardaş bazı kimidir. Mən bu şəhərdə hamı bilir ki, bir iş gəlmişdi başıma. Necə də, bu qəşəng mənada. Bütün millət mənim arxamda durdu. Allah Allah hamısın balasını saxlasın. Dayaq Allah oldular. Bəli, bəli. Çox mehriban insanlar yaşayır burada. Valla qardaş bacı adama bir elə yaxın deyil də burada. Buradakı insanlar qardaşdan da, bacıdan da artıqdır. Allah təala onların hamısının canını sağ eləsin. Salamlarımı göndərirəm Yevlax rayon Səmədova kəndinə. Mənim ata anam rəhmətə gedib. Allah onları rəhmət eləsin. Qardaşım var, bacılarım var. Allah onları ömür, uzun ömür, can sağlığa diləyirəm onlara. Amin. Bizim kənddə bir bələdiyyə var. Bəli. Allah təala onu da canını sağ eləsin. O bizim kəndə çox həqiqətən, çox onu əgər imkan versə ona adiyyənlə bir salam göndərim mənə. O həqiqətən kəndə belə can yandıran oğlandır. Mikail Bəkirov. Hansı gözəl bölgəmizdənsiniz? Oğuz rayonundan. Maşallah. Ərmənət kəndindən. İstirahət yeridir, gözəl təbiəti var Azərbaycanımızın. Salamlayırıq hər kəsi. Sağ olun, siz də xoş gəlmisiniz. Sağ olun. Mən 92-ci ildən buradayam. Salamlarınız kimlərədir? Qardaşlarıma, qardaşlarım oradalar, atam mənə rəhmətə gedibdi. Dostum Emin Asobun salam, gözləyirində. Bütün Azərbaycana, kim məni tanıyırsa, Oğuzlara, Nahamiyə salam. Qureyv Elçin Subhanoğlu. Neçə ildir burada yaşayırsınız? Yara 25 il var. Aha, uzun müddət artıq. Hansı gözəl bölgəmizdənsiniz? Azərbaycanın ən gözəl rayonu olan Geranbor. Çox gözəl. Salamlarınız kimlərədir? Atam rəhmətə gedib, anam sağdır. Allah can sağdır. Qardaş bacım yaşayır orada. Hamısına salam göndərirəm. Anamıza nə arz olursunuz? Can sağlığı. Həyatda can sağlığı, bütün Azərbaycan xalqına can sağlığı, Ringerim oğullara can sağlığı. Əvvələ salam aleyküm.
Lab birincisi deyirəm ki, Bismillahirrahmanirrahim. Çünki bütün xeyir işlərin başlanğıcı Bismillahirrahmanirrahimdən başladığına kimi, mən də bu şəhərin həm bir Azərbaycan vətəndaşıyam, həm də dini xadiməm. Ümumiyyətlə, biz bu şəhərdə belə deyim ki, həm dini mərasimlərimizi, həm toy mərasimlərimizi layiqincə yerinə yetiririk. Mən də bütün Azərbaycana salam deyirəm. Orada mənim də bütün qohum-əqrabalarım var. Özüm Mingəçevirdə yaşayıram. Əslimiz Samuxuldur. Yəni, indi Samux şəhəri olubdur. Nəvələrim var Azərbaycanda, qızım yaşayır Azərbaycanda. Ona görə də bütün Azərbaycan xalqına, həm də qızma nəvələrimə salam deyirəm. Uşaq. Çox sağ olun, Allah razı olsun deyirik. Xoş gördük, özünüzü təqdim edin. Salam, maşallah. Hilal oğlu, Səmədə var, biləsi var, aynı Səmədə kəndi. Neçə ildir burada yaşayırsınız? 30 ildir. Bəli, artıq uzun müddət. Aylı uşaq buradadır mı? Bəli, iki oğlum var. Allah saxlasın. Sağ olun. Siz necə, yəni bu cəmiyyət barəsində danışa bilərsiniz? Cəmiyyətin həyata keçirdiyi tədbirlərə gedirsiniz mi? Yəni, hər yerdə iştirak edirik. Hər yerə gedirsiniz? Yəni, tədbirlərə, çox yerdə. Bəli, hər yerdə iştirak edirik. Çox yaxşı, Allah sizi var eləsin. Salamlarınız kimlərədir? Salamlarım, biraz var mənim. Birinci, biraz var mənim yaşayan anama, qardaşlarıma, bacılarıma, bütün qohum-əqrabaya, Bakıda dostum yaşayır Mübariz, ona salamlar. Aşurov Marif, Qəbələ rayonunun Bum kəndindən. Çox gözəl. Söylədilər ki, uzun müddətdir burada yaşayırsınız bu şəhərdə. Çoxdan burada yaşayıram, uca 40 ildir. Allah ömür versin, Allah can sağ olsun. Sizin verilişiniz də mənim çox xoşuma gəldi. Azərbaycan xalqına salam, Qəbələ rayonuna salam, Bum kəndinə də çoxlu salamlar. Xüsusi salamlar deyirsiniz, çox gözəl. Əşrəf Masallı rayonundan, mən 96-cı ildən burada yaşayıram. İki oğladım var. Allah sağ olsun. Bütün birinci salamım Azərbaycanadır. Ondan sonra qardaşlarımdır, bacılarımdır, atam, anam yoxdur. Salam sizi salamlayıram. Burada da ki, yaxşı yaşayırıq, narahat olmasınlar. Salamlarınız kimlərədir? Hamıya salam verim. Bütün millətə, Azərbaycan millətini, bütün millətə, Azərbaycan ləzgilərə, mən özüm ləzgiyəm. Bütün hamıya salam verim, hamı istəyirəm, Oğuz ayından, Ərmənə kəndindən. İstəyərdim ki, o işğal olan torpaqlar da qayıtsın. Mənim qardaşım da vayin idi. PVO-nun hərbiçidən. PVO-da işləyir, böyük suvaniyyəti var, yasamalı da yaşayır. Çox gözəl. Onlara salam deyirəm, hamı salam deyirəm. Bizim gənclər hamısı Azərbaycanın ən yaxşı Azərbaycan oğlu deyilən kəlməsinin layiq olduğu uşaqlardır hamısı. Ona görə ki, onlar yeri gələndə millətin adından çıxış eləmək, yeri gələndə millətin bayrağını bu şəhərdə göstərmək, öz yaxşı işləri ilə, öz yaxşı oxumaqları ilə, idmanda göstərdikləri nailiyyətlərinə görə bizim üzümüzü həmişə ağ edirlər. Mənim adım Nurlandı, hamıya salam deyirəm. Hansı gözəl bölgəmizdənsin? Mən Valqadonsda anadan olmuşam, valideynlərim bura köçüb. Valideynlərim Naxçıvan rayonlandı, indi elə atam söhbət edirdi. Ali təhsiliniz var? Hə, ekonomik vüşi obrazovaniyam, hə, vüşi obrazovaniyam var. Adım Ramiz. Çox gözəl. Mingəçevir şəhərindənəm. Bu şəhərdə yaşayıram. Mən nə deyə bilərəm? Salamlarınız kimlərədir? Bütün Azərbaycana və Azərbaycandan kənarda yaşayan Azərbaycanlıların hamısına salam deyirəm. Mənim adım Rayaldır. Çox sağ olun ki, siz bizim şəhərimizə gəlmişsiniz, bizi yaddan çıxartmırsınız. Nəsə görürüm, idmançı oxşayırsınız, elə də yoxsa yox? Hə, idmanla məşğul olmuşam. Aha, hansı idman növü? Samba cüdo üzründə. Azərbaycan millətə hamıya salam söyləyirəm. Mən özüm Aqsudanam, ona görə də Aqsuya hamıya salamlar. Hansı ixtisas üzrə bitirmişsiniz? Ali təhsiliniz var mı? Orta təhsiliniz var. Bəli. Salamlarınız kimlər? Salamlarım bütün Azərbaycan xalqınadır, ona görə torpağımı, elə bir vətənimi bölgələrə bölmürəm. Bəli, hamıya salam deyirəm. Mən Ələsgərov Çingiz, doğulmuşam Volqodonski şəhərimdə, nəslim Sədərəkdir, Naxçıvanda. Mən salam göndərirəm Azərbaycan xalqından. Çox gözəl. Ən çox nənəmdən babama. Çox istəyirsən onları? Çox istəyirəm mən onları. Tez-tez görməyə qeyb gəlirsə, yoxsa yox?
ildən bir, iki ildən bir gedirik. Görüntülü danışırsam, müasir dövrdə sosial şəbəkə var. Danışırıq, çox danışırıq, hər gün. Adım Ramildir, 18 yaşım var. Çox gözəl. Valqadon şəhərində doğulmuşam. Salamlarınız kimlərədir? Salamlarımız əvvəlcə sizədir, xoş gəlmişsiniz, həmişə siz gələsiniz. Təşəkkür edirik. Salamlarım hamıya, bütün Azərbaycan xalqına. Salam Azərbaycan! Növbəti müsahibimiz elə bu şəhərin özündə, həmçindəki şəhərdində kənarda çox hörmət qazanmış və bizi də çox gözəl qarşılayan Arif müəllimdir. Təşəkkürümüzü bildiririk. Biz xoş gəlmişik. Siz də bir xoş gəldin deyin. Xoş gəlmişik, Sadət xanım. Çox xoş sağ olun, təşəkkür edirik. Bir tamaşaçılarımızı da salamlayın. Bütün tamaşaçıları, bütün Azərbaycan xalqına salam göndərirəm. Çox sağ olun. Hansı gözəl bölgəmizdənsiz? Cəbrayıl rayonu, Sultanlı kəndi. Aha, neçə ildir burada yaşayırsınız? 30 il olar, Sadət xanım. Artıq uzun müddətdir, bəli. Restoranınız çox gözəldir. Restorana əlavə əzizləyicilər, burada qonaq otaqları da var. Hansı ki, biz özümüz də burada qaldıq. Qız qalasının portreti heç diqqətimizdən yayınmadı. Çox gözəl. Yəni, Azərbaycanın milli burada nə varsa, ornamentləri hər biri öz əksini tapır. Neçə ildir bura fəaliyyət göstərir? 8 il olar. Uzun müddətdir. Uzun müddətdir. O, qız qalasının portretini nardan gətirmiş? Başıdan gətirmişik. Öz ideyanızdır, yoxsa kimsə təklif edir? Yox, öz ideyamdır, öz. Milli yeməkləri yəni unutmamışsınız, ən əsası? Yox, unutmamışım. Milli yeməklər olur, unutmamışım milli yeməkləri. Aha. Bu rusların ən çox sevdiyi bizim Azərbaycan yeməyi hansıdır? Bozbaş, haşlama, lülə kebab. Maşallah. Kimlərə salamlar deyirsiniz? Bütün qohum əqrəbiyə, bütün Azərbaycana, bacılarımı, qardaşlarımı hamısına salam göndərirəm. Dostlarımı hamısına salam göndərirəm. Bütün Azərbaycana salam göndərirəm. Gələr bu gözəl restoranın kebabxanasına gəlmişik. Salamlayırıq, xoş gördük sizləri. Özünüzü təqdim edin. Quleyb Azər. Aha. Neçə ildir burada işləyirsiniz? Mən bura 2006-cı ildən gəlmişəm. Qardaşım bu şəhərdə olur. Çox gözəl. Arif müəllim qardaşıyam. Çox yaxşı. Allah var eləsin. Salamlarınız kimlərədir? Salamlarım Azərbaycana. Salam Azərbaycana da böyük salamım var sizə. Sağ olun, var olun. İnşallah martın Novruz bayramı qabaqda bizim qarşımızda Novruz bayramı gəlir. Nuruz bayramı, bir aya mən Azərbaycandayam. İnşallah. Dostlarıma, tanışlarıma, qohumlarıma, oğluma, qızıma salamlarımı göndərirəm. Allah saxlasın, Allah verəlsin. Sağ olun. Sağ olun. Bəs bu kebab işi ilə neçə vaxtı məşğulsuz? Kebab ilə mən 40 ildir məşğul oluram. Uşaqlıqdan o kebabla oynayıram. O gün kebabın dadına baxdım, ciyər kebabı super idi. Çox sağ olun. Bax, bu da mənim zəkazımdır, Məhəmməd qardaş. Yaxşı göstər, bax, bunu da indi zəkazı verəcəm. Narahat olma. Siz də salamlayırıq. Qarşılanmada da çox sağ olun gəlmişdiniz. Şəhərin girişində var olasınız. Siz də kebab bişirirsiniz? Bəli, kebabçıyam mən də. Aha, neçə ildir işləyirsiniz bu kebab işində? Mən də harısı 20 ildir kebab işləyirəm. Hansı gözəl bölgədənsiniz? Mən Ağdamdan. Bütün hamıya, anama, atama, bütün Azərbaycana, bütün Azərbaycana salam deyirəm. Qarəyə Çıxılıb adlanan gözəl bir obyektə gəlmişik. Arif qardaş, bildiyimə görə burada təndir var, elədir mi? Bəli, bəli, təndir də var. Millətin adət ənənəsidir burada, təndir. Əsir kənd abı havası var burada. Bəli, bəli. Xoş gəlsin, Dinardadım. Çox gözəl. Neçə ildir burada işləyirsiniz? Arası bir iki ay yarım. Yeni işləyirsiniz də? Hə, də olur. Ruzlu bərəkətli olsun. Bu təndir necə oldu? Kimin ideyasıdır ki, bax burada yaransın? Arif qardaşın ideyasıdır, yoxsa sizin? Hə, ikimizin də. Çox gözəl. Dedi, bax, ikimizin ideyasıdır. Kimlərə salamlarınız var? Bütün Azərbaycana və birinci sırada qohumlarıma. Adın nədir? Adım Sancar, 20 yaşımdayım. Bax, burada indi xəmirdən nələr hazırlayırsınız? Xamırlardan bereşki hazırlayırıq, sonra çörək hazırlayırıq. Bir salam Azərbaycan söylə hər kəsə, bir sizi tanıyanlara salam söylə. Bundan hər kəsə salam söyləyirim, Türkiyədə olan hər kəsə. Azərbaycanla bibimə də salam söyləyirim. İmanov Elşən, Teman oğlu. Hansı rayonlansınız? Göyçay rayonuna. Çox gözəl. Neçə ildir burada yaşayırsınız? Burada harasa bir 9-10 ildir ki.
Arif müəllim sizə çox köməkli eləyib. Nə deyə bilərsiniz? Çox köməkli eləyib. Allah canını sağ eləsin. Çoxlu əl tutubdu. Həqiqətən mən gəlində də mənə çoxlu indiyə kimi də onun yanında işləyirəm. Allah canını sağ eləsin deyirik. Kimlərə salamlarınız var? Mən anama, atama, bacıma, bütün qohumuma, əqrəbiyyə. Obşidə bütün Azərbaycana salamlarım var. Valideynlərin üçün darıxırsan? Çox darıxıram. Bir oğul evladı olaraq nə söyləyərdin valideynlərinə, nə arzulayardın? Arzu edirəm ki, uzun ömür, can sağlığı. Neçə ildir bura fəaliyyət göstərir? Məncə yenidir. Bir ildir. Artıq bir ildir, yenidir. Bəli. Ruzlu, bərəkətli olsun. Aha, işçilər kimlərdir? Muraddır, işçilərin birinə. Birinin də adı Rahimdir. Ustandan gəlmişim, işləyirim. İşim bana yaxır. Xəzəyin, iş yaxşıdır. Xəzəyin də sağ olsun. Xəzəyin də iyidir. Salam Azərbaycan. Salam Azərbaycan. Nədarsınız, iyi misiniz? Hər zaman siz də yaxşı olasınız deyirik. Salamlayıram ay Rahim. Necəsən? Siz nəsiz, iyi misiniz? Türk müsün? Hə, türk. Aha, Türkiyənin nərəsindən? Buradayım mən. Burada doğulmuşum, bunda böyüdüm. Bunda da işləyirəm. Türkiyədə yaşayan akrabalar var mı? Yox. Yoxdur. Yox. Hepsi buradadır. Hə, hepsi burada. Kimlərə salamlarım var? Azərbaycana bir salam. Güllər dükkanındayıq. Bura neçə ildir fəaliyyət göstərir? Sadiyyət xanım, haradasa bir 20 ildir. Fəaliyyət göstərir? Bəli, bəli. Aha, çox gözəl. Necə oldu ki, bu ideya sizdə yarandı ki, bir gül mağazası açıb işlədəsiz? Mən bu mağazında təhdə öyrəm, mənim də nəfarnikim var, aha, bir yerdə açmışıq. Hər 3-4 gündən bir güllər gəlir. Yenilənir yəni güllər. Bəli, bəli, bəli. Burada padarkalar da görürəm, nəsə mişqalar var burada, kuklalar var, indi hamısını götürüb aparacağım. Qorxmusuz, gətirmişsiniz məni bura. Qorxmuram, qurbandam sizə. Təbii ki, bu bir zarafatdır. Təşəkkürümüzü bildirir, əziz ləyicilər, hər zaman hər kəsə gözəl, təravətli günlər arzu edirik və hər zaman gözəl xoş günlərimiz olsun ki, bax belə güllərdən, çiçəklərdən çoxlu-çoxlu alaq. Əziz ləyicilər, salam Azərbaycana bax. İlk öncə Dünya TV kanalının rəhbəri Ramiz müəllimə, onun komandasına öz təşəkkürümü bildirirəm. Dünya TV kanalında yer aydıqlarına görə mənim evlatlarıma, onların çərşənbələrinin, qarşıdan gələn Noruz bayramlarını təbrik edirəm. Ruzları bol olsun, süfrələr bərəkətli olsun, bol olsun. Bir də ki, Rusiyada uşaqların çəkiliş edir. Azərbaycanın adına layiq olan Salam Azərbaycan verilişin proyekti üzərində çalışırlar. Rusiyada olan həm yerlilərimiz olaraq dəstək olur. Birinci növbədə Allahım, sonra həm yerlilərimiz. Onların hamısına təşəkkür edirlər. Hamısının ruzlar bol olsun, çərşənbələr mübarək olsun, Noruz bayramlarını təbrik edirəm, canları sağ olsun. Nə deyə bilərəm, evlatlarıma canını durdur. Hər ikisinin xeyrini görürəm. Allah hamının balasını sevindirsin, hamının balasını xoşbəxt eləsin. Mənə də evlatımı sevindirsin. Xoşbəxt eləsin. Salam Azərbaycan verilişinin adına pişirtdirmişəm. Sevda, qonşumuz Sevda müəllimənin, elə ki, gəlini İlahənin böyük əziyyəti var, mənə kömək edir. Ona təşəkkür edirəm. Salam Azərbaycan verilişinin vasitəsilə ona təşəkkür edirəm. Sağ olsun, var olsun. Onun da bayramları mübarək olsun. Bir də uzaqda İstanbulda qızım yaşayır ailəvi. Onlara çoxlu-çoxlu, bucaq dolusu salamlar. Buradan anası onları çox istəyir. Onlara salam göndərəm. Bayramlar mübarək olsun. Bir də Bakıda ailəli qızım var. Nəvələrimi, ondan sonra qızlarımın hamısını, kürəkənlərimi təbrik edirəm. Bayramlar mübarək olsun, çərşənbələr mübarək olsun, ruz bərəkətlər bol olsun. Canları sağ olsun, mehriban olsunlar. Xoşbəxt olsunlar. Yıxılıram çox ana, həyat məni yaman sıxır ana, yıxılıram çox. Bağlıyam sana, hansı sensin, hansı yanım, en
Moskvada qardaşım yaşayır. O mənim ürəyimdir. Ona çoxlu çoxlu burada salam Azərbaycan verilişim vasitəsilə ona çoxlu salamlar. Qardaş, səni çox istəyirəm. Allah səni var eləsin, çoxunun üstündən əzi eləməsin. Balalarını toyun görəsən. Adı Mətləb deyil. Göyçaydan bütün qonu əqrəbədən buna salamlar var. Bir də deyirəm ki, salam Azərbaycan. Salam Azərbaycan. Rəhəyinin şəhərindən, mutlan olduğu səhərindən, sizə səlam, sizə səlam gətirilmişəm. Verilişimiz öz axarı ilə davam edir. Hər zaman gözəl toylar çəkilir sizlərə təqdim edirik. Amma toydan öncə ən gözəl adətimiz var. Hansı ki, bu da elçilik adətidir. İlk dəfə olaraq elçilik bizim verilişimizdə məhz Volqodonski şəhərində bu gözəl ailəyə təsadüf elədi. Salamlayıram sizi, xoş gördük. Allah mübarək eləsin. Bilmirəm, hə vermişsiniz yoxsa yox elə? Yox elə verməmişik. Allahın tanının qismətinə yaxşı olar. İnşallah. Göz dolu görəsiniz. Çox sağ olun. Xoş gəldiniz. Qonaqlar var mı içəridə? Var. Buyurun. Xoş gəldiniz. Odur ki, əziz izləyicilər, biz keçirik qonaqların yanına. Görək orada kimlər var. Oğlan evindən kimlər gəlib. Odur ki, Salam Azərbaycanı izləyin. Sizlərə bizim bu gözəl qızımızı oğlumuza verəcəyik yoxsa yox. Bütün bunları Salam Azərbaycanı davamında təqdim edəcəyik. Hələ ki, hə verməmişik, ona görə də istəyirəm ki, bir Mahir mənimlə yaxından tanış olaq. Nə gözəl günə təsadüf gəlmiş, elə deyilmə? Öncədən planlaşdırmışdınız bunu, yoxsa qəfildən elçi gəldilər? Qəfildən elçi gəldilər, bir plan çoxdan var idi. Deməli, çoxdan ailəvi gediş-gəliş var, tanıyırsınız. Bəli, tanımışıq bir-birimizi, əlbəttə elimizin, adətimizin ənənəsi var, adəti var. Ona görə bir-birimizi gərək tanıyaq. Çox mədəniyyət bir ailədir. Xoş gəldilər, qədəmləri xoş olsun. İndi biz hələ ki qız evi, bir qız evi, naz evi. Bir balaca hələ gözləməli. Həni sonra verərik. Uşaqlar necə? Yəni övladlar bir-birlərini tanıyıblar, bəyəniblərmi yoxsa valideynlərin məsləhəti ilə? Əlbəttə biz azərbaycanlıyıq. Bizim övladlarımız hamısı böyüklərə həmişə hörmət qoyublar. Böyüklərin sözləri onlar üçün önəmlidir. Ancaq əlbəttə təbii ki balaca onların fikri də bizim üçün önəmlidir, bəli. Ona görə də hər halda onların fikrini dəqiqləşdirmişik, bəli. Ona görə də durun, beşinizi yığın, elçi gəlin. Ponça gətiriblər yoxsa yox? Bu həyə gəliblər, qismi gəliblər, nə gətiriblərsə də top gətiriblər, hər şey nə lazım gətiriblər. İndi qismət olsa, Allah qoysa, cavabımızı ala bilsələr, nişan eləyəsizlər. Ala bilsələr hələ. Çimnaz, çox gözəl. Hansı gözəl bölgəmizdənsiniz? Qəbələdən. Çox gözəl. Qəbələyə salamlarımızı çatdırırıq hər kəsə buradan. Salamlarımızı göndəririk Qəbələdə hamıya, əzizlərimizə, bütün qohumlarımıza. Çox gözəl. Hamıya salamlar. Qəbələnin bum kəndinə çoxlu-çoxlu salamlar. Çox sağ olun. Təşəkkürümüzü bildiririk. Necə oldu ki, birinci təbii ki, indi qızlar daha çox analarına sirrini deyirlər. Birinci siz bilmişsiniz, yoxsa yoldaşınız bilir? Yox, birinci mən bilmişəm. Aha. Oğlan anası necə sizlə danışıb, yoxsa atalar atalarını bir-biri ilə danışıb? Yox, oğlan anası mənlə danışıb. Sonra razılıq vermiş ki, eşi gəlir. Sonra razılıq vermişik, elə bir ki, uşaqlar bir-birini orada tanıyıblar, bir ilə yaxın. Aha. Elə bir ki, təhsil alıblar yoxsa necə? Alıblar, hə. Təhsillidirlər ikisi də. Toy olsun, nişan olsun, qoy sevilsin subaylar. Toy olsun, nişan olsun, qoy sevilsin subaylar. Dolsun bütün saraylar, aləmə çatsın haray. Əziz izləyicilər, verilişimizin davamında mən istəyərdim ki, oğlan evi ilə də bir həm söhbət ola. Salamlayıram sizləri, xoş gördük. Özünüz təqdim edin. Salam, sağ olun, axşamınız xeyir olsun. Mehman, Qədəbəydən. Bizim bir gözəl ustad var. Mükəllə Zahirlər, Allah onun ruhunu şad edəsən, Ulu dədə Qorqudun yetirməsi olur rəhməti. Onun dediyi sözlə bir olur. Əzəl hansı məqzətə arzəndə gəlmişik mübarək olsun. Qoy ilahiyyə təbiət, böyük rədə hamzı qapısa toy şəhəndir, xeyir iş eləsin.
bayram olsun. Qoy elimiz obamız həmişə bir-birinə səmin mehriban olsun. Məhəbbət, səmimiyyət, sədaqət olsun. Amin. Hər iki gəncə də Allah xeyir duasını bizi verir. Valideynlər xeyir dualarını verir. Hər iki gəncə gələcəyi xoşlayın. Hansı şəhərdən gəlmisiniz? Bu? Moskvadan. Aha. Deməli, Gədəbəydən Qəbələyə elə bir ki, bir elçi gəlmisiniz də, belə deyək. Elə gəlir. İladətlə deyirsiniz. Çox gözəl. Mən istəyərdim ki, elə sizin də xanımınızla bərabər həm söhbət olun. Salamlayıram anam sizi. Xoş gördük. Özünüzü təqdim edin. Kamalə. Çox gözəl. Siz özünüz necə, nə münasibət bildirdiniz uşaqlardan bu söhbəti sözə işləndə? Çox yaxşı münasibət bildirdik. Münasibət çox yaxşıdır. Çox yaxşıdır. Xeyir olsun. Marika qapı gəlmiş sizin qızı. Yəni gəlmiş. Xoş gəlmiş. Sağ olun, çox sağ olun. Allahın əmri, peyğəmbərin izniylə. Qızınızı istəyirik. Xoş gəlmişsiniz, qədəmləriniz xoş olsun. Elçilik Azərbaycan millətinin, Azərbaycan xalqının atributlarından demək olar biridir. Ona görə də biz də elçilik həll eləmişdən qabaq bizim də ağsaqqallarımız var. Biz Azərbaycan millətində ata, ana, böyük qardaş həmişə öndə gedir. Biz də öz böhlərimizin cavabını almışıq. Az gəlib səfa gətirib gözəl gəlinim, gəlinim mübarəkdir qədəmlərin gözəl gəlinim, gəlinim. Xoş gəlib səfa gətirib gözəl gəlinim, gəlinim mübarəkdir qədəmlərin gözəl gəlinim, gəlinim. Allah xeyrin versin. Allah mübarək versin. Azərbaycanlı kimi adını fəxrinə çəkən bir ailə olsun. Amin. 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 Əziz dinləyicilər, şirin çayımız da süfrəmizə təqdim olundu. Allah mübarək eləsin deyirik. İnşallah ki, bu gözəl ailənin hər zaman gözəl günlərinə yaşamaq istərdim ki, bəyimizə bir sual verim. Əziz bəyimiz, sizə milyonlarla izləyici, tamaşaçı baxır bütün Azərbaycan xalqı. Və hər kəsin qarşısında söz ver ki, bizim gözəl bacımızı xoşbəxt eləyəcəyiz. Hamıya salamlıq deyirəm bütün Azərbaycan xalq, Azərbaycan millətimizə. İnşallah söz verir. Söz verirəm. Xoşbəxt eləyəcəm. Xoşbəxt eləyəcəm. İnşallah. İnşallah. Allahın köməkliyi ilə. Allahın köməkliyi ilə inşallah xoşbəxt eləyəcəm. Gülümüzü də gəlin bacımıza təqdim elə. Və istəyərdim bir alqışlayaq. Allah xoşbəxt eləsin. Tortumuzu kəsək. Mübarəkdir qədəmlərim, gözəl gəlinim, gəlinim. Yenə xoş gəlmişsiniz, salamlayırıq hamımızı, bütün Azərbaycana salam, Oğuz rayonuna, məni tanıyanlara hamısına salam, Moskvada bir qardaşım olur, ona da salamlar söyləyirəm. Ruzlu, bərəkətli olsun süfrəniz. Özünüz sevdiyiniz ən, belə deyək də, dadlı Azərbaycan yeməyi hansıdır? Doğa. Doğa. Bugün gördüm, doğa artıq süfrədə var, dadına baxdıq, çox ləziz idi. Nurş olsun, halal xoşunuz olsun. Oğuzuna deyəsən şəbat da gətirir. Ay, sağ ol, o sizin qismətiniz idi. Aha, bal da deyim, bal da var burada. O da Oğuz baldı, hə. Bal da Oğuzun Xalxal kəndindəndir. O da sizin qismətinizdir. Siz bura gəlb, hə, onun dadına baxdınız. Qardaş, sizə də söz verəyim. Mikayıl qardaşla bərabər neçə vaxt dostluğunuz var, gəliş-gedişiniz var? 20 il olar. Aha, uzun müddətdir. Çox uzun müddətdir. Mikayıl çox yaxşı olandı. Hər adamın çətinliyində həmişə tutan olandı. Allahın canına dəyməsin, istəyirəm həmişə durmadan. Amin inşallah. Əziz dinləyicilər, Mikayıl qardaşın qız övladıdır. Allah saxlasın deyirik. Adın nədir? Nina. Neçə yaşın var? 11. Neçənci sinifdə oxursan? 5-ci. Böyüyəndə kim olmaq istəyirsən? Həkim, müəllimə? Hələ bilmirəm, yox. Bizə şeir hazırlamışsan. Hansı şeir deyəcəksən? Azərbaycan şeiridir. Azərbaycan, hə. Aha, hazırsan, indi hər kəs sənə baxır. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam doğma, vətənimsən. Ayrılar mı könül canan, Azərbaycan, Azərbaycan. Bir alqışlayaq Azərbaycan şeirimizi. Maç edeyim səni. Allah saxlasın deyirik bu gözəl qız övladımızı. Əziz dinləyicilər, ev çəkilişimiz davam edir və Elmirə xanım nəsə söyləmək istəyir. Bizim elə həm yerlərimiz üçün, amma Azərbaycan dilində söyləyəcəyik. Baku sevirəm.
Salam Azərbaycan. Əziz izləyicilər, burada gözəl bir qızımız var. Maşallah, kukluya oxşuyur. Bayaqdan baxıram, deyirəm bunu uğurlayım, aparım Azərbaycana. Adı da Elmiradır. Bizim üçün gözəl bir şeir söyləyəcək. Идет волшебница зима, пришла, рассыпалась кулаками, повисла на стуках дубов, легла волнистыми коврами, среди полей вокруг холмов, берега с недвижной рекою, звенела пухлой пеленою, весну уморилась, и рядом мы проказы матушки зимы. Bir alqışdı ya. Ay Allah, maç maç edeyim səni. Adınız nədir? Narmina. Aha. Hansı gözəl bölgəmizdənsiz? Yazda Qadala kənd Alabat. Azərbaycan sevirəm. Hamısın privi. Salam. Salam. Yes, salam. Azərbaycan yeməklərindən hansını bişirə bilirsiniz? Evet, aş. Dolma, bozbaş. Təşəkkürümüzü bildiririk. Allah xoşbəxt eləsin deyirik bütün ailələri. Mənim adım Yunusdur. Familiyam Mamedov. Mən özüm Azərbaycanlanım. Beləsuvar şəhərindən. Azərbaycan mənim vətənimdir. Azərbaycan xalqı üçün öz canımı verərəm. Azərbaycanı mən çox sevirəm. Adım Fəyyazdır. Hansı gözəl bölgədənsiz? Səbrabat rayonundan. Neçə ildir bu şəhərdə yaşayırsınız? Bu şəhərdə mən 88-ci ildən gəlmişəm. Əsgəriyə də buradan gitmişəm. Gələn ili, elə bu illəri demək olar ki, bir 30 il olacaq. Uzun müddətdir. Səbrabat rayonunun Cəngən kəndirəm. Qardaşım Müşviyə, Nurulluya, bacım Çiçəyə, Şahnaza, Əminiyə, Çiçəyə, bütün Azərbaycanlılara hamısına salam göndərirəm. Əliyə Vahid, Bakılı oğlu. Hansı mən gözəl bölgəmizdən? Qonşuyuq. Sabrabatdan. Bəli, bir yerdə oxumuşuq. Mən də qonşu maşallah deyir, uzaq qohumdansa yaxın qonşu yaxşıdır. Bayaqdan əziz dinləyicilər, bax elə yanaşı oturublar süfrə arxasında da. Bir yerdə də danışırlar. Necə deyirlər? Deyir, o çörək bir yerdə kəsirlər, bölürlər, maşallah. Elə bir yerdə də müsahibə verirsiniz. Mən bir qonşu kiməm, 20 ildir Mikayla dostluq eləyirik, ailəvi, hamımız Arifdə. O şəxslə bir yerdə olmaqla çox sağ olun, xoş gəlmisiniz yenə deyirəm. Salamlarınız kimlərədir? Salamı bütün Azərbaycana salam. Əziz izləyicilər, verilişimizin davamında mən istəyərdim ki, bizim verilişimizin informasiya dəstəyi olan Starnews az informasiya portalı adından təşəkkür əlaməti olaraq bu gözəl diplomu təqdim edir Arif müəllimə. Təşəkkür edirəm sizə Sadət xanım, çox sağ olun. Təşəkkür edirəm. Volqodonski şəhərində yaşayan həmyerlərimizin Azərbaycan diasporunun sədri Elşən müəllimin də bizim çəkilişimizə çox böyük dəstək oldu. Təşəkkürümüzü bildiririk, buyurun, bu sizin üçündür. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Əziz izləyicilər, Volqodonski şəhərində artıq çəkilişlərimiz başa çatdı. Mən istərdim ki, Arif qardaşa təşəkkürümüzü bildirək. Çox sağ olsun ki, bizi bu şəhərdə qarşıladı. Doğrudan da heç kimə demədən dəvətsiz bir şəkildə sürpriz olaraq gəldik ki, milləti burada da tapaq çəkək sizlərə təqdim edək. Çox sağ olun, təşəkkür edirik. Sizə çox sağ olun, təşəkkür edirəm sizə də Sadət xanım. Allah canınızə dəyməsin. Bütün Azərbaycan xalqına da can sağlığı diləyirəm. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Təşəkkür edirəm və istəyərdim ki, elə Arif qardaş yanımdadır. Bizim də demək olar ki, bütün verilişlərimizi, şeirlərimizi izləyib elə bir şeirlə də sonlandıraq verilişimizi. Deyir, aşıq sazan tarzan tarını itirməsin. Baş ağlı, diz taqəti, gözdə nuru itirməsin. Aşıq sazan igid adın.
Şair sözün bağban bağırın, bağda bağırın itirməsin. Arzu edirik ki, Azərbaycanımız Arif qardaş, sizin kimi oğulları itirməsin, ümumilikdə Azərbaycan oğullarını itirməsin. Azərbaycanımız var olası deyirik və əziz tamaşaçılar, verilişimizi sonlandırırıq. Hər zaman Azərbaycan xalqı var olsun deyirik və verilişimizin sonunda ümumili lider Dahi Heydər Əliyevin sözləri ilə mən artıq istəyərdim ki, necə deyərlər, öz imzamızı ataq bu verilişə. Mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Salam Azərbaycan! Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Axşamınız xeyir olsun, əziz televiziya tamaşaçıları. Biz sizləri Yekaterinburq şəhərinə salamlayırıq. Azərbaycan üçün çox uğurlu bir il olub. Allah sizə uğurlar qismət eləsin. Ay Şahik müəllim, gəlin bir yanımıza, xoş gördük. Salamlayıram sizi. Ən çox bişirdiyimiz Azərbaycan mətbəxidir.